Salam əziz dostlar. Salamlayıram hər birinizi. Dünyanın ən gözəl günəşli şəhərindən, Ağdamdan. Hər birinizə salam var. Allah şəhidlərimizin ruhunu şad eləsin, məqamlarımızı eləsin. Allah qazi qardaşlarıma can sağlığı versin. Sağlam olsunlar. Allah millətimizi daim var eləsin, dövlətimizi var eləsin. Bugün ayın 19-udur, sabah adamın işğaldan azad olunmasının 2 illi tamamdır. Çox şükür bu günlərə ki gördük. Məqsədim bu günlərim burada canlaşmaqda, mən nadir hallarda canlaşıram. Canlaşmaqda məqsədim budur ki, bu günlərim bizim Ağdamın simvollarından olan Azərbaycanın, Qarabağın simvolu imarətdən bir canlı görüş istədim sizlə. Çünki Ağdamı bilirsiniz düşmən tamamilə silifdi. Ağdamı xatırlaya biləcəyimiz bir 5-6 yerdən, Allah şəhidlərimizə rəhmət eləsin, şəhidlər xiyabanıdır. Abidə də bilirsiniz. Şahbulaq qalasıdır. Və bir neçə yerdə hamısını bilirsiniz, deməyə ehtiyac yoxdur. Ən əsası imarətdir. Yəni, bu gündə biz çalışırıq, mən, dostlarım, yəni bütün, belə demək, imarəti bilən, tanıyan insanlar çalışırıq ki, imarəti olduğu kimi, yəni, bərpa olunsun və imarətə girəndə adamı biz xatırlayaq. Əvvəl başlayaq, bizim dostumuz Aydın Bağırov demiş bu. Xan Çinarın bir cüt bəy balasından, bu imarətin giriş hissəsidir, sağ tərəfdə Çinar, birinci Çinardır. Çox şükürlər olsun ki, boyatıbdır, yenidən düşmən kəsib məhv edəndən sonra. Və burada sağ tərəfdə Xan Oğlan türbəsidir, birinci. Xan Oğlan türbəsidir. Sonra isə uçmuş günbəz. Bu Xan Oğlan türbəsində 7 dənə bizim tarixi xan ailəsindən İbrahim Xəlil Xan Sarcalı Cavanşirdən tutmuş Mehdi Qulu Xan Vəfiyə qədər dəfn olunub, yəni 7 nəfər dəfn olunub. İkinci uçmuş türbəmiz Sağana türbəsidir. Seyid Səfiqulu Həsən oğlunun məzarı burada yerləşir. Burada sağ tərəfdə belə bir yer, xanım Natavanın heykəli, bildiniz açılış oldu, dövlət başçısı gəldi, açılış elədi. Amma burada bizim yəni yaddaşımıza həkk olunmuş bu ərazidə 3 dənə qəbir var idi. Ehtimal olunurdu ki, biri Mir Həcər xanımındı, Mir Saray xanımındı, biri də Mir Cabbar ağanındı, yəni Xurşudbanu Natavanın Hüseyin bəy Amirovdan olan evladları, 3 evladının məzar yeridir burada. İnşallah ki, bu bərpa olunacaqdır. Qarşı tərəfdə bizim yenə xan nəslinə aid olan məzarlar var. Sol tərəfdə burada Xan Oğlan türbəsi ilə Sağana türbəsinin arasında, yəni bu hissədə 2 dənə məzar var. Biri Xurşudbanu Natavanın evladı Mir Həsən ağanındı. Biri də ehtimal olunur ki, Gövhər ağanındı. Yəni, burada yəni bizim yaddaşımızda olan şəxsən mənim yadımda qalan 2 məzar vardı. Biri Mir Həsən ağanınki idi, o çox gənc yaşlarında dünyasını dəyişmişdi. Və burada da bizim yenə 2 məzar daşı var. Arxada biz onu həmin o daşları tapıb yerinə qoymuşuq bir neçə müddət əvvəl. Burada gördüyünüz kimi düşmən bunları dağıdıb, sındırıbdı, amma yəni olaraq qalıbdı. Bunlar olduğu kimidir, həmin daşlardır. Amma düşmən bunları, yəni bu vəhşiliyə məruz qoyubdu. Burada da Tuti xanımın qəbridir.
Cavad xanın qızı Tuti xanımın qəbiri də ehtimal olunur ki, və orada Mehdiqulu xan, Cavanşirin və onun arxasında Pənahəli xan, Sarcalı Cavanşirin qəbiri ehtimal olunur ki, var. İndi tarixçilər sonda sözünü deyəcəkdi, amma biz yaddaşımızda həkk olunan bunlardır. Və burada gəzdiyimiz ərazi, bilənlər, imarət tanıyanlar bilir ki, gəzdiyimiz ərazi, burada bütöy qəbirlər var. Biz neçə vaxtı gəlib gedirik bura icrası ilə, yəni burada olan daşların bir neçəsini tapıb yığmışıq bir yerə, məzarlara aid olan daşların bir neçəsini tapıb yığmışıq bir yerə və bu gördüyünüz kimi bu daşlardır. Bunlar qəbir daşlarıdır. Düşmən bunları tamamilə dağıtmağa məruz qoyub. Burada belə daşlar var. Mir Rövşən ağa bunların bəzilərinin əksəriyyətinin üstünü oxuyubdur. Kimlərə aid olduğu bilinir. Yəni belə bir şeylər. Burada isə bizim imarətdə iradan əvvəl Qarabağ ərazisində olan tarixçilər daha yaxşı bilir. Qarabağ ərazisinin ərazisində olan tarixi, eradan əvvəl olan tarixi daşlardır. Biz onları da tapıb bir neçəsin yerinə qoymuşuq. Və o tarixi daşlar bu ərazidə olubdur, bu sağana kümbəzinin arxasında. Və bu yerdə gördüyünüz yenə bu daşlar, bunlar da hamısı tarixi daşlardır, tarixi aid olan daşlardır. Bu Xurşud Banu Natavanın hamamında olan elmi dilin demirəm, üzr istəyirəm, amma buna el arasında, yəni göbək daşı deyirlər. Bu həmin o daşdır, onu hamam ərazisindən çıxardıb gətirib atıblar bura. Və gördüyünüz kimi burada dağılmış yerlərdə belə bir daşlar var. İnşallah ki, bunları biz hamısını tanıyırıq. Yəni burada böyüdüyümüz üçün, burada boya başa çatdığımız üçün bu daşları, yəni yaxşı tanıdığımız üçün, bura ərazini yaxşı tanıdığımız üçün Allahın köməkliyi ilə, inşallah dövlətimizin köməkliyi ilə buranı bərpa olduğu kimi bərpa eləyəcəyik. Yəni tam. Bu çinar ağacıdır. Burada qədim 18-ci əsrin yarısına aid olan çinar ağacları var. 14 ədəd çinar var idi. Biz onların hamısının bir-bir qarşı tərəflərdə yerləri var. Onların hamısını işarə eləmişik. İnşallah ki, gələcəkdə o çinarlar əkiləcəkdir və boyu başa tayaqdır. Və pislik yenə düşmənin özünə qalayaqdır. Və gördüyünüz kimi imarətdir. Bizim ulularımızın, ən dəyərli şəxsiyyətlərimizin uyuduğu yerdir. İmarətdir. İmarət kimləri görməyib, imarət. Qacardan tutmuş, yəni Cavadxana qədər imarət görübdür. İmarət çox dəyərli insanlar görübdür. İmarətdə Allah verdilər yetişib, Eldarlar yetişib, Şirin Mirzəyevlər yetişib. Allah ruhların şad eləsin, Fred Asiflər yetişib. Fred Asifin böyüdüyü məkan, o görünən ərazidə Fred Asifkilin evidir. Yəni onun tam elə uşaqlığı burada keçibdir, burada böyüyübdür. Yəni imarət bizim üçün çox doğmadır. Qarabağın simvoludur. Allahın izni ilə burada olan qəbirlərdə var. 24 ədəd burada qəbir var. 36 ədəd bu hissədə qəbir var. 24 ədəd bağ ərazisində qəbir var. Gördüyünüz kimi onların hamısı dağılıbdır. Yenə də Allahın köməkliyi ilə biz onların ad soyadların harada nə var idi onları bilirik. Burada daha şəxsiyyətlərin qəbiri var. Çekis Qarilyasovun qəbiri var. Müseyib Əliyevin qəbiri var, Qarabəyin qəbiri var, Gülsüm xanımın qəbiri var, Kümbət Əliyev Göyüş əminin qəbiri var. Buradadır, mən yaxınlaşıram elə ora. Son dövrdə bastırılan 40 ildən sonra burada sonuncu dəfn olunan iki nəfərdən biri mənim nənəmdir. Allah dünyadan köçənlərimizə rəhmət eləsin. Bu, Hümmət Əliyev Göyüş əminin qəbiridir. Yaxınlaşıram ora. Hümmət Əliyev Göyüş əminin qəbiridir. El arasında el ona Göyüş əmi deyiblər.
Burada məzarlıqlar var, görürsünüz. Bu hissədə ən sonuncu 1992-ci il aprel ayının 22-sində mənim nənəm Fatimə Cahangir qızı dəfn olunubdu. Bu onun məzarıdır. Burada bu onun məzarıdır. Burada dəfn olunan isə Xalidə xanım var idi. Rəhmətli şəhid Nazimin anası, Nazim Cəbrəlovun anası. Burada da onun qəbridir. Gördüyünüz kimi düşmənlər dağıdıbdı, yoxa çıxardıblar. Amma biz onları inşallah ki, bərpa eləyəcəyik. Burada imarətin divarıdır, qonşuların evləridir. Burada imarət kompleksidir. Yəni, çox vaxtınızı almaq istəmirəm. Hamınızı salamlayıram Ağdamdan. Dünyanın ən günəşli, ən gözəl ölkəsindən, yerindən, torpağından rahat nəfəs ala bildiyimiz vətənimizdən Allah qismət eləsin yaşamağı. Yəni, hamınızı salamlayıram. Dedim ki, sizlə bölüşüm istərimi, bəzi şeyləri və inşallah da bizim növbəti görgah yerlərimiz, qarazi qəbirsandımızda bərf olunacaq. Yəni, hamısı bir-bir Allahın izni ilə yavaş-yavaş həyat öz axarına düşəcəkdir. Allah hamınızdan razı olsun. Uğurlar hər birinizə, əziz dostlar, əziz insanlar. Hələlik salamat qalın.